Salam izleyiciler, mətbəximə kanalıma hoş gəlmişsiniz. Bu günləri mən sizə toyuğun döş ətindən kiyevsi hazırlayıram. Bir ədəd orta boy toyuğun döş ətini götürüb sümüyündən ayırıram. Hissələrə böldüyüm doğrayıram. Daha sonra doğradığım hissələri ət döyəndə döyürəm və əzirəm, yəni hamısını bu cür eləyirəm. Daha sonra 2 ədəd yumurtanı qaba vurub qatışdırıram. İçərisinə duz istiyot əlavə edib qatışdırırıq. Daha sonra suxarki qaba əlavə edirəm və ətlərə bir də duz vurub yumurtanın içərisinə batırıb suxarka bulayıram. Yağı kənarda qızdırıb, dağ edib içərisində öz-öz qızardır. Çox dadlı, yumuşaq pambıq. Yağın içərisinə atıb qızardırıq. Çox asan, sadə, bir o qədər də dadlı bir toyuğun döş ətindən 4 nəfər doya bilər. Çox güzəldir.